Bugün Lerikin Peştətük kəndində vətən müharibəsi şəhidi Cəlal Ağayevin xatirə səbədləşdirilib. Abidə Bulaq kompleksinin açılışı olub. Cəlal Ağaverdi oğlu Ağayev 1984-cü ildə Lerikin Körnədi kəndində dünyaya göz açıb. Ömrünün 17 ilini hərb sənətinə həsr edən Cəlal bu müddət ərzində 13 fəxri fərman, silahlı qüvvələrimizin 90, 95 və 100 illik yubiley medalları və 3-cü dərəcəli qüsursuz xidmətə görə medalı ilə təltif olunub. Aprel döyüşlərində də qəhrəmancasına vuruşub. Vətən müharibəsində cəsur tankçı düşmənin müdafiə istehkamlarını darmadağın edib. Müharibənin ilk günündə kürəyindən qəlpə yarası alsa da buna əhəmiyyət verməyib. Vətən olan sevgisi onu yenidən döyüş aparıb. Sentyabrın 29-unda Ağdərə istiqamətində gedən döyüşdə mühasiriyə düşüb və qəhrəmancasına şəhid olub. Ölümündən sonra vətən uğrunda igidliyə görə və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Cəlalın bir arzusu var idi ki, uşaqlarım ali məktəbə girsin, qızım müxbir olsun, oğlum polis olsun. Cəlal o həmən arzusunu, həmən şeyi görmədi. Mən də çalışacağım ki, Cəlalın həmən arzusunu yerinə yetirim, onun balalarını oxutdurum. Atamın vətənə qarşı olan sevgisi çox böyüdü, o vətən işqi ilə yanırdı və vətən uğrunda şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların ailələrinə səbir diləyirəm. Şəhidlər ölmür, onlar hər zaman qəlbimizdə yaşayacaqlar. Ağayev Cəlal yəni bizim ürəyimizdə həmişə yaşayacaq. O öz qanı ilə qəhrəmanlıq salnaməsi yazdı, bizim gələcək nəsillərimizə danışacaq, yəni onun haqqında çox böyük sözlərimiz olacaq. Allah şəhidlərimizə rəhmət eləsin. Allah şəhidlərimizin ailələrinə səbir versin. Və mən bir döyüşçü kimi demək istəyirəm ki, onların ürəkləri rahat olsun. Biz onların qisaslarını aldıq. Mənfur düşmən məğlub edildi. Biz qələbəmizlə şəhidlərimizin qisaslarını aldıq.